Bu videoda xalq arasında vəsiyyətnamə barədə ən geniş yayılmış yanlış fikirləri sizinlə paylaşırıq. Beləliklə, birincisi, vəsiyyətnamə tərtib və təsdiq etmək üçün mütləq yaşadığınız yer üzrə və mirasın yerləşdiyi yer üzrə notarisə getməlisiniz. Vəsiyyətnamə tərtib etmək istəyən şəxs istənilən notarisə yaxınlaşa bilər. Bunun üçün yalnız miras qoyanın və vəsiyyətnamədə adı keçəcək vərəsələrin şəxsiyyətini təsdiq edən sənədləri təqdim edilməsi kifayətdir. İkincisi, vəsiyyətnamə tərtib etmək üçün miras qoyulacaq əmlakın sənədlərini mütləq notarisə verməlisiniz. Vəsiyyətnamə təsdiq edilməsi zamanı əmlakın mülkiyyət hüququ sənədlərinin təqdim edilməsi tələb olunmur. Üçüncüsü, vəsiyyətnamə yalnız bir dəfə tərtib edilə bilər. Şəxs həyatı boyu istədiyi qədər vəsiyyətnamə tərtib edə bilər, onları dəyişə bilər və ya ləğv edə bilər. Qanunverici bununla bağlı heç bir məhdudiyyət qoymamışdır. Dördüncüsü, ailə üzvlərinin razılığı tələb olunur. Hər hansı əmlak vəsiyyət edilərkən, həmin əmlakda qeydiyyatda olan ailə üzvlərinin və digər şəxslərin razılığı tələb olunmur. İstisna özəlləşdirilmiş mənzillər təşkil edir. Beşincisi, notariusda təsdiq edilmiş vəsiyyətnaməni dəyişdirmək və ya ləğv etmək mümkün deyil. Notariusda təsdiq edilmiş vəsiyyətnaməni belə dəyişdirmək, hətta onu ləğv etmək mümkündür. Bunun üçün vəsiyyət edən şəxs notariusa ərizə verə bilər, yeni vəsiyyətnamə tərtib edə bilər və ya vəsiyyətnamənin bütün nüsxələrini notarius tərəfindən məhv etdirə bilər. Altıncısı, yaxın qohumu şahid qismində cəlb etmək olar. Məlum olduğu kimi, vəsiyyətnaməni vəsiyyət edənin sözlərindən notariusun iki şahidin yanında yazmasına yol verilir. Lakin bu halda vəsiyyət edən şəxsin yaxın qohumları şahid ola bilməzdir. Qohumluq faktını notariusdan gizlətmək heç də yaxşı fikir deyil. Bu da gələcəkdə vəsiyyətnamənin etibarsız hesab edilməsinə gətirib çıxara bilər. Və sonda, haqqında çox danışılsa belə, ha belə çoxlarının hələ də bilmədiyi məcburi pay. Bütün əmlakınızı, var dövlətinizi yalnız bir şəxsə vəsiyyət etsəniz belə, ən yaxın qohumlarınıza həmin əmlakdan müəyyən pay çatacaqdır. Vərəsəliklə bağlı hər hansı hüquqi sualınız yaranarsa, bizə müraciət edə bilərsiniz.